prezidentinin əslində devrilməsinin şahidi olmuşdur. Lakin Azərbaycanda baş qaldıran vətəndaş müharibəsi, qardaş qırğını qarşısını alması üçün Azərbaycan Respublikasının seçilmiş prezidenti Əbülfəz Elçibəy həm də baş prokuror İxtiyar Şirinov tərəfindən həbs qərar imkan tədbirlərinin keçirilməsi Azərbaycanın dövlət müstəqilliyinin və güney Azərbaycanın güneyində Talış Muğan Respublikasının şimalda isə Sadvalçıların özlərini Ləzgilərin Respublikası yaratması və Dağlıq Qarabağ ərazilərinin günü-gündən işğalına məruz qalması Azərbaycanın müstəqilliyi və dövlətçiliyi təhlükə altına getmişdir. Və həmin dövrdə Azərbaycanın Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Heydər Əliyev Milli Məclisə sədr seçilmişdir. İyun ayının 15-də Azərbaycan tarixinə Milli Qurtuluş günü kimi daxil olan hadisə baş vermişdir. Azərbaycan xalqı 1993-cü ilin oktyabr 3-də ikinci dəfə demokratik seçkilərin şahidi olmuşdur və bu demokratik seçkilərdə Azərbaycan xalqı 3-cü prezidentini Heydər Əliyevi seçmişdir. Heydər Əliyev 98-ci ilində də oktyabr ayında yenə də prezident seçilərək Azərbaycan tarixində ilk olaraq ölkəni iki dəfə prezident seçilən bir partiya sədri ilə tanış olmuşdur. Digər tərəfdən 1998-ci ildən sonra Azərbaycanda mətbuat üzərində senzuranın və xüsusilə hüquq-mühafizə orqanları üzərində ölüm cəzasının ləğv olunması və 1995-ci ilin noyabr ayının 15-də Azərbaycan Respublikasının konstitusiyasının qəbul olunması və həmin dövrdə Azərbaycanda ilk dəfə olaraq demokratik parlament seçkilərinin keçirilməsi Azərbaycan tarixinin böyük bir demokratik inqilabi dəyişikliklərdən biri idi. O cümlədən Azərbaycanda həm bələdiyyə idarə etmə sisteminin yaradılması, Azərbaycana xarici neft şirkətlərinin Azərbaycana cəlb olunması, 94-cü il sentyabr ayının 20-sində imzalanan əsri müqaviləsi ilə və 97-ci ildən başlanan böyük enerji layihələri Bakı-Supsa, Bakı-Novorossiyski və Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Ərzurum, Bakı-Tiflis-Qars kəmərlərinin imzalanması Azərbaycanın iqtisadi müstəqilliyinə atılan ən mühüm addımlardan biri idi. 2003-cü ildən Azərbaycanın de-facto olaraq baş naziri İlham Əliyevin 2008-ci ildə keçirilən demokratik seçkilərlə ölkəni ikinci dəfə prezident seçkilərində iştirak etməsi və Heydər Əliyevdən başlanan siyasi kursun davam etdirilməsi və Azərbaycançılıq ideologiyasının davam etdirilməsi Azərbaycan dövlətçiliyi üçün çox mühüm dəyişikliklərdən biri idi. 2003-cü ildə bilirsiniz ki, baş verən yenidən 92-ci ilin mayın 15-ini xatırladacaq vətəndaş müharibəsi qardaş qırğına gətirəcək bir hadisə baş vermişdir. Azərbaycanın hüquq-mühafizə orqanlarına qarşı böyük, açıq şəkildə təxribatı baş vermişdir. Bu təxribatı yaradan da təbii ki, 92-ci ilin mayın 15-i dövlət çevrilişini, 93-cü ilin 4 iyun qiyamını həyata keçirən parlamentin sabiq sədri İsa Qəmbər idi. İsa Qəmbərin rəhbərliyi etdiyi həmin dövrdəki Azərbaycan bloku məhz böyük bir koalisiya olaraq Azərbaycanda vətəndaş müharibəsi ilə, qardaş qırğı ilə, seçki saxtakarlıqları ilə hakimiyyəti zəbt eləmək yolunu tutmuşdur. Lakin bu proses məhz hüquq-mühafizə orqanları tərəfindən qarşısı alınmışdır və ölkədə asayişin və təhlükəsizliyin təmin olunması nəticəsində Azərbaycan xalqı üçüncü dəfə təbii ki, demokratik yolla prezidentinin and içməsinin şahidi olmuşdur. Bilirsiniz ki, İlham Əliyev ölkəni artıq dördüncü dəfə prezident seçilən yeganə ali başkomandandır. Bilirsiniz ki, 2008-ci ildə, 2013-cü ildə və 2018-ci illərdə keçirilən seçkilərdə İlham Əliyev namizəd kimi iştirak eləmişdir. Və 2013-cü ildə də 2003-cü il hadisələrinə bənzəyəcək ssenari üzrə Milli Şuradan prezidentliyə namizəd Cəmil Həsənin rəhbərliyi etdiyi Milli Şura məhz Azərbaycanda yenidən vətəndaş müharibəsi qardaş qırğının təşkili üçün icazəsiz miting təşkil eləmişdir və bu icazəsiz mitinglə vətəndaşların hüquq-mühafizə orqanlarına qarşı itayətsizliyi yaranmışdır və bu proses də təbii ki, hüquq-mühafizə orqanları tərəfindən qarşısı alınmışdır. Azərbaycanda 2005-ci ildə parlament seçkilərində və 2010-cu il parlament seçkilərində keçirilən seçkilərdə həm Xalq Cəbhəsi Partiyası, həm də Müsavat Partiyasının yaratmış olduğu həmin dövrdə Azadlıq Bloku və
İctimai Palata Azərbaycanda vətəndaş müharibəsinin, qardaş qırğının və o cümlədən bilirsiniz ki, xaosun yaradılması üçün əlindən gələn edəcək icazəsiz mitinqləri təşkil eləmişdir. Lakin bu icazəsiz mitinqlərdə böyük şəkildə qarşısı alınmışdır. Digər tərəfdən bilirsiniz ki, 2018-ci ildə Cənab Prezident İlham Əliyev 4-cü dəfə prezident seçiləndən sonra əlbəttə ki, İlham Əliyev 2013-cü ildə və 2003-cü ildə yer gəlmişən 2013-cü ildə də müxalifət partiyaları yenidən seçki saxtakarlığı ilə hakimiyyəti ələ keçirmək planı da iflasa uğramışdır. Digər tərəfdən bilirsiniz ki, 2018-ci ildə yeri gəlmişkən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ayrı-ayrı icra hakimiyyəti orqanlarında, ayrı-ayrı Nazirlər Kabinetində tərkibində struktur islahatlarına başlamışdır. Azərbaycan vətəndaşlarının sosial rifahının yaxşılaşdırılması istiqamətində müəyyən sosial layihələr həyata keçirmişdir. Və ən mühüm nailiyyətlərdən biri də təbii ki, Azərbaycanda az təminatlı ailələrə yardımların edilməsi və Azərbaycanda asan xidmət, abad xidmət, səlis xidmət yaradılması olmuşdur. O cümlədən bilirsiniz ki, 2016-cı ilin aprelində və 2020-ci ilin sentyabr ayında aprel döyüşləri və dəmir yumruq əməliyyatı ilə Füzuli, Ağdam ərazilərlə paralel olaraq Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan, Şuşa şəhəri düşmən tapdağından azad edilmişdir və Rusiyanın məğlubiyyətə gətirəcək kapitulyasiyası 10 noyabrda imzalanmışdır və bu imzalanma mərasimindən sonra Azərbaycanın Kəlbəcər şəhəri və təbii ki, Ağdam şəhəri azad edilmişdir. Artıq bilirsiniz ki, rəsmi olaraq sentyabr ayının 13-də Laçın dəhlizi, 31 mayda isə Zəngəzur dəhlizi düşmən tapdağından azad edilmişdir. Bir məsələni də xüsusi qeyd edeyim ki, İran qoşunlarının Azərbaycan ərazisinə girməsi tarixi bir əslində zərurətdir. Çünki İran İslam Respublikası həm Azərbaycan Xalq Cümhuriyyəti dövründə, həm müstəqil Azərbaycanın dövründə Azərbaycan adından o qədər narahat olub ki, hətta bilirsiniz ki, Qacar hökuməti baxmayaraq ki, Azərbaycan dövlətinin sütununu daşıyırdı. Lakin orada olan bürokratiya məhz Azərbaycan Xalq Cümhuriyyətinin adından belə çox narahatçılıq hiss eləmişdi. Baxmayaraq ki, Azərbaycan Xalq Cümhuriyyətinin ədliyyə strukturunda, hüquq-mühafizə orqanlarında və ordu quruculuğunda Qacar hökumətinin əvəzsiz rolu var idi. Qacar hökumətinin, Qacar nəslindən olan təbəqə məhz 1920-30-cu illərdə üsyanlarda, Gəncə üsyanında və Quba üsyanında bu Qacar dövlətinin nəslindən çıxan insanlar əslində üsyan bayrağını Gəncə şəhərində qaldırmışdır. Nəzərə alsaq ki, çarizm rejiminə qarşı, xüsusilə kürəçəl müqaviləsi ilə işğal olunmuş Qarabağ xanlığının ərazisinə və digər xanlıqların da artıq işğala məruz qalması təhlükəsini nəzərə alaraq, Cavad xan böyük üsyan bayrağını qaldıraraq bütün xanlıqların Azərbaycanın müstəqilliyi və suverenliyi naminə çarizm rejiminə qarşı mübarizəyə səfərbər etmişdir. Eyni şəkildə, eyni ssenari üzrə bilirsiniz ki, 1991-ci ilin, 90-cı ilin, daha doğrusu 89-cu ilin noyabr ayın 15-də məhz meydanlarda, meydan hərəkatı dövründə də həmin bir birlik, həmin bir mütərəqqilik Sovet hakimiyyətinə qarşı mübarizədə alovlanmışdır. Və bunun bədəli olaraq